Oh my God, another little like explosion. Oh my God. İngiltərənin paytaxtı Londonun yanğın söndürənləri Elephant Castle metro stansiyasının yaxınlığında kommersiya obyektlərini, avtomobilləri və telefon köşkünü bürümüş alovu söndürüblər. Xarici kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, bu barədə yanğın söndürmə xidmətinin məlumatında bildirilib. Dəmir yol otaqlarının altında 3 ticarət obyekti, həmçinin 4 avtomobil və dəmir yol vağzalının yanında telefon köşkü yanıb. Yol bağlanıb və insanlara bu əraziyə gəlməkdən çəkinmək, pəncərələri və qapıları bağlı saxlamaq tövsiyə edilib, deyə xidmətin Twitterdakı səhifəsində deyilib. Ərazidə 10 yanğın söndürən maşın və 70 yanğın söndürən işləyib. Hadisə ilə bağlı yayılan video və fotolarda yanğın yerində tüstünün qalxması əks olunub. Şahidlərin sözlərinə görə hadisə yerində partlayış oluşar, səslər də eşidilib. Literally right side.